Mən yaralanandan sonra xəstəxanada olanda ikinci övladım dünyaya gəldi. Amma düzdür, qucağıma almamışam hələ onu. Amma görüntülü danışıram, görürəm üzünü, amma hələ ki qucağıma götürməmişəm. 5 aylık övladını hələ də qucağına ala bilməyən Elşən Qarabağ uğrunda döyüşənlərdəndir. Cəbrayıl istiqamətində gedən döyüşlərdə yaralanmışam. 6-cı günü, oktyabr ayının 2-sində yaralanmışam. Bizdə minomyot düşdü yanımıza. Düz yoldaşlarımdan şəhid olanlar da oldu. Allah rəhmət eləsin. Yaralananlar da oldu. Ən ağır yaralanan mən oldum. Elşən Yaşad Fondu tərəfindən Türkiyəyə müalicəyə göndərilib. Qarabağ uğrunda gedən 44 günlük müharibədə o onurğasından yaralanıb. Elşən, nasılsın? İyiyim, sağ ol. İyi misin? Bir ayaklarına bakalım mı, bir hareketlerine? Hadi beraber bir değerlendirelim bakalım şöyle. Aldığı qəlpə yarası Elşənin ayaqlarını hərəkət etdirməsində və gəzməsində problemlər yaradıb. Yani oturmağımda da problem var idi, otura bilmirdim. İndi şükür Allah'a otururam rahat, heç bir yerdən tutmadan otura bilirəm, oturmağım düzəlib. Ayaqlarımda da hərəkət yox idi, hissiyat da yox idi, amma hissiyat yaranır, hissiyat gəlir ayaqlarıma. İnşallah yaxın bir vaxtda hərəkət də yaranar. Yani müalicələrin xeyri var, irəliləyiş var. Yani bir aydır buradayıq, irəliləyiş çoxdur, var irəliləyiş. Bak, bu hərəkətlər çox çox iyi değildi. Şu an biraz daha it bakalım, bir daha itməyə çalış. Evet. İtmelerde gelişmeler görüyorum. Çok güzel. Evet. Yaşad Fondunun Türkiye'ye gönderdiği onlarla Gazi, kardeş ülkenin müxtəlif xəstəxanalarında müalicə olunur. Bəxtiyar İsmailov, Elmar Nəsirov da onlardan biridir. 30 gün ərzində döyüşdüm. Füzuli, tam Füzulinin alınmasında iştirak elədim. Yəni mənim əsgər yoldaşlarım, komandirlərim. Xocavənd istiqamətində yenə hücumlarımızdan birində yaralandım. Çox heyf ki, mən tam müharibənin bitməsini görə bilmədim. Mən qospitalda oldum, biraz ağır vəziyyətlərdə idim. Amma yenə də hər şey, yenə deyirəm, bizim lehimizə bitdiyi üçün mən çox sevinirəm. İnsan biraz yarıcan olanda həyatdan ümidini itirir, biraz problemlər, yəni fiziki problemlər, biraz o müharibənin psixologiyası insanı biraz sıxır. Amma sizi inandırım ki, həm bəlkə də burada mənim yoldaşlarım olduğu üçün, həm burada başqa şəraitlərdə məni vəziyyətə düşən insanları gördükdə daha da ümidim artır. Həm də diqqət. İnsana biraz diqqət onu daha mükəmməlləşdirməyə bir təkandır. Bizə olunan diqqət bizi daha da ruhlandırır hər şeyə. Yəni bizim pozitiv enerjimiz, bizim o möhkəmliyimiz bizə çox xeyir edir. Yıldız gələcək, top gələcək, onlara basacaq sadəcə. Bunlara basmıyorsun, kənaraya doğru. Kənara, aynen. Şu anda 25 gazimiz yaralanma sonucu hasar olan vücudundaki bazı bölümlerde hasar meydana gelen gazilerimizin yürüme güçlüğü, konuşma güçlüğü olanlar, el ve ayaklarını kısmen kullanamayan hastalarımızda robotik tedaviler, teknolojik gelişmeler ve uzman kadromuzda tedavi süreçlerini başlatmış bulunuyoruz. Hepsi çok vatanperver, çok kararlı ve inançlı. Bu süre içerisinde en hızlı gelişime yol açacak şekilde biz tüm ekibimiz ve teknolojik yatırımımızla hazırız onlar için. Fizyoterapeut ve rehabilitolog Nurten Küçük Çakır deyir ki, gaziler arasında ağır yaralanan ve yarası nispeten yüngül olanlar var. Onlarda kalpinin yarattığı fiziki məhdudiyyatı aradan kaldırmak için müalicə mərhələli şekilde yata geçirilir. Bunlara basıyoruz. Buradaki hastalarımızın 5 tanesinde omurilik yaralanmasının seviyesi biraz daha ön planda. Seviye yüksek ve yaralanma derecesi biraz daha ağır. Dolayısıyla bu hastalarımızda yürüteceğimiz tedavi programı diğerlerine göre biraz daha uzun olacak. Bunu öngörebiliyoruz. Tabii ki her hastada gelişim farklı basamaklar ve farklı bir süreç gerektiriyor. O yüzden şu an kritik demeyelim de gerçekten tedaviye uzun süreli ihtiyacı olan 5 tane hastamız var.
Murovdağ istiqamətində gedən döyüşlərdə yaralanan Ehtiram fiziki terapiyanın ilkin mərhələsindədir. Bel sütunum, onurğa sütunumdan zədə almışam, hal-hazırda onurğa sınığından. Buraya gələndə ayaqlarım iflisdir, ayaqlarım hərəkətsiz idi. Hal-hazırda müayinə müalicələrdən sonra yavaş-yavaş dəyişikliklər olur. Şimdi diğerlerinin durumunda omurilik yaralanmasının seviyesi ve derecesi daha iyi, gelişimin daha hızlı olmasını bekliyoruz. Tabii ki yapacağımız tedavilerin buna katkısı çok fazla. Onların gayretli olması, hem psikolojik olarak da destek vermeye başladık hastalarımıza. Onların tedaviye katılımı psikolojik olarak da kendilerini iyi hissettikçe çok daha iyi olacak. Ve onların azmiyle, bizim de uygulayacağımız tedavilerle daha kısa zamanda toparlayıp onları ülkelerine göndermek en büyük hedefimiz. Reportajımın diğer kahramanı. Gördüm ki, mesela buradan aşağıma ben tok vurdu. Fırlandım, ağız üstüne girdim yere. Kalkmaya çalıştım. Elə bir kalka bilmirdim. Pille pille elə bir aşağı inirdim. Gördüm, yüce gedirəm, kəlmə şahadəti falan belə dedim. Belə biraz gülümsədim ki, şəhidlik budur. Başımı yerə qoydum. Sanki gözlərim açıldı. Gözlərim açıldı. Bir qalxdım. Belə fırlandım, əlimə ayağıma vurdum. Gördüm, hiss eləmirəm. Ayağım başqa bir his verirdi. Amma elə mənim ayağım deyil sanki. Elə bir daşa dəmirə vururam ayağımı. Real Qarabağ müharibəsində 34 gün döyüşüb. Vətən uğrunda mübarizə aparan Real indi də sağlamlığı uğrunda mübarizə aparır. İstəyi tez bir zamanda ayağa qalxmaqdır. Hər şey superdi, hər şey yaxşıdı. İrəliləyişdəki yavaş-yavaş yerdirlər, yerdirməyə. Artıq ayaqlarını hiss edirsən? Sağ hiss edirəm, sol ayağım yox, amma hərəkət var. Qeyd edim ki, Türkiyədə müalicə və reabilitasiya prosesini keçən qazilərimizin bütün xərcləri Yaşad Fondu tərəfindən ödənilir. Allah hamımıza can sağlığı, uzun ömür. İnşallah sağ salamatda gedərik hamımız evimizə. Məncə bundan sonra daha yaxşı olacaq. Çünki biz qarşımıza qoyduğumuz məqsədi yerinə yetirdik. İndi bizə düşür. İnşallah sağalandan sonra qismət olarsa da xidmətimi davam elətdirərəm. Yox, xidmətə yararlı olmaramsa da mən də azad olmuş torpaqlara bir gedərəm, gəzərəm. Oranın ləzzətini çıxardarım. Vətənə və sağlamlığına qovuşub uğrunda döyüşdüyü torpağa ayaq basmaqdır Rüyalın da arzusu. Hələlik isə edə biləcəyi budur. Əzizlərinə Real TV vasitəsilə salam göndərmək. Buradan salamımı Azərbaycana göndərirəm. Azərbaycanın qəlbi olan yerlərdən birində Qazaxa göndərirəm. Ailəmə salam göndərirəm.